Tahminen haftadan bir, aradan bir hafta geçmiş. Telefonuma zenk geldi. Ben Razburg'a çağırdılar. Yeni yasamalar. Demeli, iki evimi benimseyen Ali Aliyev, $18,000 mala parı verir kriminala. Ve bize müsibetler yaşatmaya başlayır. Polis kriminal. 9-6 ayda biz polis təzik hayatı yaşayırız. Hala yetik bula geldiler. İsraçlar yarattılar. Eskiler cinayetler tam 4 basır olunurdu. Kim kanun səbs olunmuşam. Artık 4 ildir ki küçələrdə qaldığını bildirən vətəndaş cinayetkar dəstələr tərəfindən illərdir ki təqib olunduğunu iddia edir. İşin ən maraqlı tərəfi isə buna görə dövlət orqanları onu müdafiə etmək əvəzinə sıxışdırdığını deyən şikayetçi dəfələrlə şərləndiyini də qeyd edir. Belə ki, illər əvvəl Bəylərov Rafət adlı bir şəxsin ona 94 min manat borcu olduğunu, borcunun əvəzində isə ona notarial qaydada ev verdiyini deyən vətəndaş elə hər şeyində bundan sonra başlandığını deyir. Ətraflı onun özündən dinləyək. Lakin biz talanaraq şaxtada, marozda, qarda, boranda, yağmurlu havalarda, qızmar istilərdə, çöldə yaşamağa, maşınla gezələməyə məcbur məhkum olunmuşuq. Bəli. 48 ay 48 ay 24 gündür ki biz psixoloji təzyiq altında çöldə yaşamağa, maşında gecələməyə məcbur məhkum olunmuşuq. Bəli. Belə ki, çoxdan tanıdığım Bəylərov Rafət adlı bir şəxs bizə pul borcu vardı. İnşallah Universitetində dekan işləmiş Əliyev Əli, oğlanları Faiq, Namik, Şahan Verdiyev bizə təklif etdilər ki, Bəylərov Rafətdən pul əvəzinə ev götürür. Bəli, biz dərziyik. Biz dərziyik. Bəylərov Rafətin bizə olan borcunu bunlar evlə əvəzləşdirmək istədilər. Biz, sən anamı görür, sən bazılarımı görür. Dayım, bu sözü mənə deyirsə, mən neyinəməliyəm? Mən görsənmirəm, hər şey səndə özür istəyirəm. Lakin ben bəla yaşayıram. 9-6 aydır biz bəla yaşayırıq. Məcbur olduq, razılaşdıq. İnşaat ümumi, deməli, yeni yasamalı. Yeni yasamı 200 saylı MTK'nın binasında. 7. mərtəb, 38 və 39 saylı mənzillər. Altı saylı notariusun sədri Əli İmanovun iştirakı ilə notarial qaydada mənim adıma rəsmiləşdirdik. Bəli. Bu da həmən Əli İmanovun imzası. Kirən evlər mənim adıma rəsmiləşdirdik. 36.600, 57.600. Bəli. Bu evlər rəsmiləşdirdikdən sonra Əli Əliyev yenə başladı ki, dükkanından bizə mal verir. Beynəlxalq bazarda dükkanlarım işləyirdi. Dükkanından bizə mal verir. Yox dedikdə yenə başladı andamına. Sən anamın görür, sən bazılarımın görür. Yenə baxıb gördüm ki, ağsaqqal saydığım bu şəxs anasının adını çəkir. Mənim qoca nənəm. Bazılarının adını çəkir. Biri anam, biri də doğma xalam. Məndən ötürü dünyasını dəyişmiş ən əziz insanlar. Canımdan $18,000 kaşmir palto ve diğer mallar apardılar. Tahminen haftadan bir, aradan bir hafta geçmiş. Telefonuma zenk geldi. Ben Razburg'a çağırdılar. Yeni yasamalar. Demeli, iki evimi benimseyen Ali Aliyev, $18,000 mala parı verir kriminala. Ve bize müsibetler yaşatmaya başlayır. Polis kriminal. 9-6 ayda biz psixoloji təzyiq hayatı yaşayırıq. Hala yetik bula geldiler. İsraçlar yarattılar. Eskiler cinayetler tam 4 basır olunurdu. Kim kanun səbs olunmuşam. Deməli, bütün müraciətlerimizin karşısı Azərbaycan Respublikasının baş prokurorunun birinci mavini Rüstəm Usubov tarafından alınır. Bizim 48 ay 24 gündür burada. Bax, burada yoldaşım Ülbiyə xanım Hüseynova arxada dincəlir. Mən qabaqda otururam. Gecəni yatdım, batdım, gecə basxınları. Bəli.
Gece basınları azmışım, gündüz basınları da olup burada. Bana burada. Bütün kışı biz burada. Burada oturmuşuz. Pardondu. Bura. Bak gardondu. Gardondu. Biz burada. Bütün kışı peçin böğründe burada oturmuşuz. Lakin devlete müracaatlerimizin karşısı Hüseyin Mustafa tarafından alınıp. Biz defalarla devlet başçısına ettiğimiz müracaatler minlerle. Lakin cevap yoktur. Cevap yoktur. Hala gelirse bunlar gelir. Burada demeli 2016. yıl sentyabrın 22'sinden 2020. yıl yanvar ayının 22'sine kimi yanvar ayının 9'una kimi 1845 tane bizim yüzken müracaatimiz olur. 8 ay bundan kabak 1845 defa burada kanun pozitif cinayetler baş verir. Lakin bakan yoktu. 40. demeli bir ne kadar ayın 40 sayılı polis bölmesi bakmıyor bizim müracaatimize. 2017. yıl Mart ayının 13'ünde burada ağaç suvarırdım. Yüzlerle buraya polis maşını geldi. Yenen polis basını yana apardılar bölmeye. İki evin üstünden kaç çek Ramın Cabiyev deyir bana. 40. bölmenin reisi. İki evin üstünden kaç çek torpağınla ver Ali Aliyev'e çık et bu ülkeden. Ya da dinsiz yaşar. Bir saat değmedik. Böyle değil. Dedim ne danışsam? Benim devletim var. Devletimin kanunları var. Ne aklına gelen danışsınız? Ben aparıp bir ne kadar ayım. Mahkemesine yine kondarma kurarak beni 30'da. Demeli öyle başa düştüm ki Ali Aliyev öyle başa düştü. Ali Aliyev oğlanlar Faik, Namik, Şam verdi. İki evimizin benimseyen Ali Aliyev 18 bin dolarımızı. Ne seldi bizi işlemeye koymayan Ali Aliyev. İndi de torpağımı satır. Demek Karadağ Rayanı. O saçlı sayılı bölüme reisi Natif Samoğlu'na. Bəli. Bu üsulla bunlar bizi özellikle çölde yaşatmakla tabi etmek istiyorlar. Bəli. Demeli. Bunlar. Buyurun bakın. Bunlar ne ediyorlar? Bak bu. İçir şartı iş. 30 sütka. Defelerle. Bunların cinayet emelleri millerleri. Devlete ettiğimiz müracaatların karşısı. Hamısı Azerbaycan Respublikası'nın başbakanı birinci mali Rüstem Usubov tarafından alınır. Azizlerimizin mektupları, müracaatları bizim kardeşimiz niye talanmalı? Bugünler azizlerimize bize bize yakınlaşmalar koymurlar. İzaza vermirler. Buna neyse koyuplar. Her an bize kulak asırlar. Her telefonumuza kulak asırlar. Hatta küse telefonlarını nazarete götürürler. Biz kimle müsaitli olsak derhal hemen adamı nazarete götürürler. Devlet içinde sanki bunlar devlet kurdular. Azerbaycan Respublikası'nın başbakanı birinci mamur Rüstem Usubov. Karadağların 38 sayılı bölme reisi Natif Samoğlu. Binekadıray'ın bölme reisi Ramin Cabiyev. Bəli. Bunlar sanki devlet içinde devlet kurdular. Öz çirkin əməllərini hayata geçirdiler. Bunlar demeli 5 ay evvel devlet başçısı Cənab İlham Əliyevin 4 aprel 2020-ci il tarixli sadri qərara zid gedərək bizi çöldə pandemiya dövrünü bizi çöldə yaşadıklar. Bəli, soruş təzikler altında. Mən belə müraciət etmək istəməzdim. Bəli. Mən biraz agresif danışdığıma görə hər kəsdən üzr istəyirəm. Çünki başqa cür mümkün deyil. Mən 9 il 6 aydır bunlar qoymurlar mən işləyim. Bunlar koymurlar. Dərzi babayam. Koymurlar mən işliyim. Bu kadar.